Salam, xoş gəlmisiniz. Yaxşı olasınız, dəstək lazımdır. Gücünüz nə qədər çatır, dəstək olun. Rafiq müəllim, xoş gəlmisiniz. Aslında biraz nasazdır. Müalicə götürüb də, evdə müalicə almalıdır. Bir ay iş olmayacaq. İradə xanım, bəs Aslana kim baxsın? Aslan müalicə alır. Evdə müalicələr var, dərmanları var. Aslana mən baxmalıyam da. Yeni gələnə xoş gəlmisiniz. Bir dənə bu ayın çətinliyi var evin kirayəsinə görə. İradə xanım, gücünüz çatırsa dəstək olun, gücünüz çatdığı qədər. Şəkilimizin üstünə toxunun, bioda kart hesabımız var. Kimin imkanı gücünə çatır, dəstək olsun uşaqlar, gücünüz çatdığı qədər. Allah yolunu. Aslında müalicə alır uşaqlar. Sistem vurulub yatıb, yeni gələn. Nərminə xoş gəldiniz. Və dəstək olursunuz, artıq əksik də yazmayayım da burada. Bir dəqiqədən sonra bilmək olmur ki, başınıza nə işlər gələcək. Gücünüz çatırsa, gücünüz çatdığı qədər. Xeyr, o müharibədən çıxıb deyənə başında ağrıları var idi. Sağ olsun, Zahir müəllim sağ olsun, Könül xanıma təhvil verdi. Müalicələrini eləyir. Yeni gələnə xoş gəlmişsiniz. Başı ilə bağlı. Dərmanları burada da çox da şey eləmək olmur. Dərmanları alınıb hamısı. Yeni gələnə xoş gəlmişsiniz. Dəstək olağın. Kimin hədiyyə gücü çatır, hədiyyə açsın. Kim belə dəstək olmaq istəyir, belə dəstək olsun. Gücünüz çatdığı qədər. Yeni gələnə xoş gəlmişsiniz. Samir, xoş gəlmişsiniz. Aslan sistem vurulub yatıb. Yox, həmin evdir. Kalma xanım, Aslan müalicə alır. Biraz başında ağrılar var idi deyənə. Müalicə alır, bir ay işləmək olmaz ona. İnşallah gələcək. Hər şeyin vaxtı var, gözəl qız var. Ayqa, xoş gəldiniz, yeni gələnlər. Kimin imkanı gücünə çatırsa dəstək olsun. Kalma xanım, gücünüz çatdığı qədər dəstək ola bilərsiniz, gücünüz çatdığı qədər. Kimin imkanı gücünə çatır, dəstək olsun. Salam, salam, xoş gəlmişsiniz.
Allah yolunda insanlıq namını bu ay